da bir zəifçilik ancaq. Böyle Allah bərəkət versin, yavaş yavaş gəlib alırlar. Misal üçün qiymətlər neçədir bax qozun, fındığın kilosu? Qoz 5 manat, fındıq 6 manat, 5 manat. Yox, qiymətlər eynidir. Bəs alıcı? Alıcı zəifdir. Bazardır mal mala. Alıcılar zəifdir. Yəni mal almağa yəni imkanları yoxdur. Gəlirlər ucuzla deyirsən ala bilmirlər. Yəni alınma qabiliyyəti cəmaatda azalıb. Keçən ilkin öbür illər soruşsansa, öbür illərdə keçən il, öbür il biraz yaxşı idi. İndi imkanları yoxdur. Gəlirlər məsələn elə vaxt durur aldığımdan da aşağı satmışam. Malı aldığımdan aşağı vermişəm alıcıya. Olanı deyirəm. Yəni bax bu tabaq, bax bazar, bax polkaz, bax bayramdır. Bu malı gəlib soruşmamalıdırlar. Burdakı bu neçəyədir, o neçəyədir. Gəlib deməlidir məsələn çək ondan 2 kilo, 1 kilo. O yoxdur. 10 dəfə bazar fırlanıb sonra gəlir ki, məsələn ondan 1 kilo verir, nə bilim, yarım kilo verir. Hələ mən bir dənə adama 3 kilo, 2 kilo mal satmamışam. Qiymətlər bahası da var, ucuzu da var, hər qiymətə var. 2 manata var, 1.50-yə var, 1.30-a var. Nədir misal üçün? Məsələn, meyvələr var, qırmızı alma, ağ alma. Aha. 1.50-yə də var, 1.30-a da var. Ucuz da var, manata da var, hər qiymətə var. Bəs alıcı narazı olanı da var, razı olanı da. Yəni əsas bir dənə xiyar bahadır. Neçədir? 4 manat. Kilosu 4 manat. Hazırda. Hazırda 4 manat. Bəs pomidor? Pomidor 2 manat 50 qəpik. 2 manat. Alıcı kütləsi necə var mı? Yox, çox zəifdir. Pula görə. Satırlar da onu. Hə deyim ki. Neçədir misalsın ki? Bax neçəyə aldınız hazırda? Hazırda 5 manata qozu aldım. 6 manata fındığı. O bu Qəbələdə 5 manatadır. Normaldır. Hə, o Zakatala 6 manatdır. Orada da eyni qiymətdədir, burada da. Hə. Yəni nə deyim ki? Hə münasibdir də, nə ya niyə ki, hər şey bahadır. Ötən illərə nisbətən bu il necədir? Bu il yaxşıdır. Ötən illərə nisbətən bu illər qoz fındıq yaxşıdır, amma o bursular kəllə çarxa çıxır. Elədir, elədir özüm. Yəni ötən illərə nisbətən bax bu il qiymətlər necədir? Yəni normaldir, indi Allah canlarını sağlasın. İndi gücümüz çatanı alırıq da. Qiymətlər yaxşıdır, bəs alıcılıq qabiliyyəti biraz zəifdir. Yəni cəmaatın cibinə uyğundur. Cəmaatda pul yoxdur. Yəni biraz zəifçilikdir. Yəni olar, qiymətlər hamısı münasibdir. Bu ləpələrdir yaxud da hər şey var. Şükür Allah. Bircə alıcılıq qabiliyyəti bir keçən ilə nisbətən, hər ilə nisbətən biraz zəifdir. Yəni alıcılıq qabiliyyəti hər il getdikcə biraz aşağı düşür. Banan 2 manat 50 qəpik. Karofka qiymətinə, oftavoy qiymətinə. Almalar, almalar məsəl üçün 1.80-a, 1.50-yə, 1.40-a. Yəni münasibdir. Qiymətlər münasibdir. Armudur bu məsəl üçün 2.50-yə, 3 manata. Yəni qiymətlər çox münasib. Qiymətlər 1.30-a da var, 1.20-də var. Şoğanda 70 qəpiyədir. Heç alıcı gələşir aslında. Alıcı, ha git bayramda gör alıcı var. Yox. Ötən il çox idi alıcı ya bu il? Ötən il çox idi. Bu il, sizə niyə bu il yoxdur? Yoxum ki, maaşlar az ona görə olardı. Alıcılar da cəmaat Allah imkan versin var. Pensiyalar paylanıb, maaşlar paylanıb. Hamı gəlir, alır. Biz də razıyıq, cəmaat da razıdır. Allah dünyamızı salamat eləsin. Biz satırıq ləpəni 14 manata, 13 manata, 12 manata satırıq. Az olur. Hər şeydə ucuzdur. Allah ki, insanlar yoxdur. Biz alıcı qüvvəsi zəifdir, çox zəifdir xalqımıza qarşı. Qaldı ki, hər şey alınlaşır, boldur. Bir dənə sadəcə pulumuz yoxdur. Bir də alıcı yoxdur. Bir də alıcı yoxdur, bəli. Hər şey maşallah. Bəs bayram əhval ruhiyyəsi var mı? Yox, demək olar ki, yox qardaşım. Alıcı qüvvəsi yoxdur, az zəifdir. Bəli, münasibdir, qiymət elə baha deyil. Misal üçün? Keçəlinə baxan çox-çox ucuzdur. Bax, Şabal neçəyədir? Şabal da elə bir ki, 8 manat, onlar da ki, 6 manat, 7 manat şabalıdır. Bəs qoz ləpəsi, fındıq ləpəsi? Qoz ləpəsi 12 manat, 14 manat, fındıq ləpəsi 13 manat, 12 manatlar. Alıcı çox, çox zəifdir, çox azdır. Bir ki, ötən el satırdıqsa, məsələn, elə bir ki, onun yarısı yoxdur da, yarısı yoxdur. Cibə uyğundur. Bəs alıcılar necə? Alıcılar narazılıq eləmirlər. Normalda, yəni keçən ilkindən normaldır. Bir haradasa 50 köpüyü, 1 manat dəyişiklik var. Tərəvəzlər pomidor 2.53 manat arasıdır. Xiyar da 3.54 arasıdır. Sonra badımcan biber de 3.53 manat arasıdır. Limondur, yeri limondur. 3'ü 1 manata, 4'ü 1 manata. 50 qəpiklik də var. Məsələn, almalar 1.52 arasıdır. Al ver qardaşım.
alma ucuz, mandalin ucuz. 1 manat apelsindir. 2 manat. Camaatda imkan yoxdur almağa. Siz də boşluqdan nəsə tutursunuz. Mən nə qaraq be, bu deyir daha. Bilir qardaş bu. Seçsən. Nətər eləyim mən boşluğum. Bəs ötən ilə nisbətən bu il. Ötən il Allah bərəkət versin. Ötən il çox güclü il idi. Hər ildən ilə pisləşir. Hər ildən ilə. Alıcılar necə razıdır? Aldılar razıdır. Plus imkanları olar, büdcəsində nəsə olar. Cılıq yoxdur qaqa. Yəni yox. Son dərəcədə demək olar ki, bazar zəifdir. Ötən necə idi bəs? Ötən il super idi. Bu fındığı satırdıq keçən 7 manat, indi satırıq 5 manat. Cəmaatın pensiyaları kəsilib. Pul yoxdur cəmaat. Dövriyyədə pul yoxdur. Yoxdur qardaş, pensiyaları kəsilib. 64 yaşıma pensiyam kəsilər. Elə mal var ki, nə razıyıq, elə mal var. Uyğundur. Keçən ilkinə baxanda bu il fərqlidir. Baxadı mən. İstədiyiniz hər şeyi ala bilirsiniz mi? Pensiyonerin gücü çatsa alacaq, çatmasa yox. Alıcı qüvvəsi görmürsən, qardaş oğlu, bazarda heç kim yoxdur. Yoxdur, çox zəifdir. Sən bir pul var idi, indi yox. Fındıq 4 manat, qoz 3.50, şabal 8 manat, 7 manat. Qoz ləpəsi 12 manat, 15 manat. Belə də qardaş, nə edeyim sizə? Ucuzçuluqdur, ancaq alıcı yoxdur.